1959 yılında Füzuli Rayon Cuvarlı kəndində doğulmuşam. Müşahid mühəndislər üstünü tutarmışam. 1992 yıl fevral ayının 21-dən 848 nömrəli hərbi hissənin yaradılması mənə tapşırılıbdır. Cəbrayıl rayonundan Füzulinin Cuvarlı kəndinə qədər 23 kilometr ərazi 848 nömrəli hərbi hissənin müdafiə xətti olubdur. Avqust ayının 23-də Füzuli şəhəri işğal olunduqdan sonra düşmən yolu bağladıqdan sonra biz mühasirədə qalmışıq. 12.000-ə yaxın mülki şəxsin təhlükəsizliyini qoruyaraq İran İslam Respublikası ilə danışıqlar aparmışam. Mən birinci mülki şəxsləri keçirmişik. O tərəfə sonra özümüz keçib silahları təhvil vermişik və Azərbaycana qayıdan kimi düşmənlə üzbəüz dayanmaq üçün Füzuli rayon Əhməd Bəyli Bala Bəhmənli kəndinə gəlmişik. 1994-cü il yanvar ayının 5-i səhər saat 7:10-da Horadiz əməliyyatına başladıq. Bir gün ərzində 32 kilometr düşməni geri oturtduq. 30 min hektar sahəni düşməndən azad etdi bir gündə.